Daxili İşlər Nazirliyi alqı-satqı saytlarında təhlükəli vəziyyətlə bağlı vətəndaşlara müraciət edib. Təhsil ilinin başlaması ilə bağlı tələbələrin kirayə mənzil bazarında aktivliyindən istifadə edən dələduzlar iş başındadır. Bu cür şəxslərin qurbanına çevrilməmək üçün nələrə diqqət etmək vacibdir? Bu barədə sıradakı reportajda. Bir tələbə oğlan oğlanlarla yaşamağa ev axtarır. Tələbə oğlanlara həyət evi kirayə verilir. Kommunal xərclər ev sahibi tərəfindən ödənilir. Bu cür adi və qeyri-adi şərtlərlə kirayə ev elanlarına dərs mövsümünün əvvəlində rastlaşmaq adi bir haldır. Bu cür elanların qanunsuz şəkildə burada yerləşdirilməsi dərd yarı. Üstəlik, bu ərəfədə xüsusi işbazlar da peyda olunur ki, onlar tələbələrin etibarından sui-istifadə edərək güya aşağı qiymətə ev təklif edirmiş, amma əslində isə onlardan beh tələb edib karta köçürmələrini istəyirlər və daha sonra aradan çıxırlar. İşbazlar alqı-satqı saytlarında hər hansı bir mənzilin dəyərindən çox aşağı qiymətə elan qoyurlar. Zəng vuranda isə evin başqasına verilməməsi üçün bank hesabına beh və ya kirayə pulunun ödənilməsini tələb edirlər. Bu dələduzların tələsinə isə əsasən təhsilinin başlanması ərəfəsində ev axtarışında olan məlumatsız vətəndaşlar düşür. Daxili İşlər Nazirliyi bu halla üzləşən şəxsləri 102 zəng mərkəzinə, ərazi polis orqanına və ya Nazirliyin sosial şəbəkələrdəki səhifələrinə müraciət etməyə çağırıb. Vətəndaşların nəzərinə çatdırılır ki, belə şəxslərə inanıb mənzili görmədən əvvəlcədən heç bir halda ödəniş etməsinlər. Əks halda onları da 3-cü kurs tələbəsi Xəyal Məmmədovun aqibəti gözləyir. 20 yanvarda bir ev var idi, özü də xanım idi. Yəni zəng etdi, dedi ki, bəs beh verin ki, sizə saxlayaq, evdə bu dəqiqə adam var, yəni gəlib baxa bilməzsiniz. Biz də evi qaçmaq istəmədiyimiz üçün beh göndərdi, yəni o behi də göndərdiyimiz gündən nömrəsinə zəng satmadı. Polisə müraciət elədiniz? Xeyr. Nə qədər behiniz batdı? Harada 70 manat. Daşınmaz əmlak üzrə ekspert Nüsrət İbrahimov deyir ki, orta qiymətdən 2 dəfə baha və ya 2 dəfə ucuz təklif edilən kirayə mənzillər riskli hesab olunur. Bu qiymətlər reallığı əks etdirmir. Bir otaqlı 380 manat, 2 otaqlı mənzil 449 manat, 3 otaqlı mənzil 542 manat, 4 otaqlı 769 manat, 5 otaqlı 1156 manat. Yəni bu orta qiymətdən maksimum ucuz və yaxud maksimum baha qiymətlər riskli qiymətlərdir. Məsələn, 2 otaqlı 449 manat, bunu təklif edə bilərlər 150 manata, 200 manata təklif edir. Amma bu demək nədir? Bu risklidir. Ona görə belə təkliflərdən maksimum yan keçmə. Əgər risklə qarşılaşmaq istəmirsinizsə, yan keçməyiniz mütləqdir. Kirayə mənzil əldə etmək istəyən tələbə risklərdən qorunmaq üçün mənzilin sahibi ilə görüşməli və hüquqi sənədlərlə tanış olmalıdır. Qarşı tərəf müqavilə bağlamaqdan yayınırsa, demək risk mövcuddur. Mənzildə qeydiyyatda olan ailə üzvlərindən də təhlükə gözlənləndi. Bəzi hallarda mülkiyyətçi mənzili ailə üzvlərinin icazəsi olmadan kirayə verir. Nəticədə isə mübahisəli vəziyyət yaranır. İstənilən halda ən yaxşı yol mütəxəssislərə müraciət etməkdir. Mahmud Rövşənoğlu, Mirrəsul Cəfərov, ATV Xəbər.